Hərraclar dövlət əmlakının özəlləşdirilməsinin əlverişli üsullarındandır. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən 2022-ci ilin yanvar-oktyabr ayları ərzində 53 hərrac keçirilib. Hərraclarda 14 səhmdar cəmiyyətinin səhəm paketi, 13 kiçik dövlət müəssəssəsi, 2 yarımçıq tikili 473 nəqliyyat vasitəsi özəlləşdirilib. Bu ilin 10 ay ərzində hərracə çıxarılmış dövlət əmlakı üzrə 352 elektron sifariş qəbul edilib. Hərraclarda iştirak etmək məqsədi ilə elektron hərrac proqram təminatı vasitəsilə 94 onlayn qoşulma reallaşıb. 2022-ci ilin yanvar-oktyabr ayları ərzində hərrac vasitəsilə 24 faydalı qazıntı yatağı sahibkarların istifadəsinə verilib. Bu ilin yanvar-oktyabr ayları ərzində ümummilikdə özəlləşdirmədən dövlət büdcəsinə daxil olmalar 73,3 milyon manat olub. Əmlak məsələləri dövlət xidməti cari ilin 10 ay ərzində dövlət əmlakının icarəyə verilməsi sahəsində yüksək nəticələr əldə edib. Belə ki, 2022-ci ilin yanvar-oktyabr ayları ərzində ümummilikdə 3340 yeni icarə müqaviləsi bağlandı. Bundan 705 qeyri-yaşayış sahələri üzrə, 2635-i isə torpaq sahələrinə dair olub. Bu 2021-ci ilin 10 ay ilə müqayisədə 2.8 dəfə çoxdur. Daşınmaz dövlət əmlakının icarəsindən cari ilin 10 ay ərzində dövlət büdcəsinə ümummilikdə 21,3 milyon manat vəsaitin ödənilməsi təmin olunub. Beləliklə bu ilin yanvar-oktyabr ayları ərzində dövlət əmlakının özəlləşdirilməsindən və icarəsindən ümummilikdə 94,6 milyon manat vəsait büdcəyə daxil olub.